Daim sərfəli qiymətə təqdim olunan öz məhsullarımız 16 iyula kimi qiymətlərə zərbə kampaniyası günlərində daha sərfəli oldu. 920 qramlıq bizim süd xama 2 manat 99 qəpik. 1 kiloqramlıq bizim süd qatığı 2 manat 29 qəpik. Zolotoye solnişko mayonezi 99 qəpik. Elmas su çeşidlərinə 33% dək endirim. Al marketlə alışverişiniz hər gün daha ekonom olsun. Alda hər şey sərfəli.